Gələn həftə parlaq zəkada baxın. Zəkalarımız 8-də 1 final mərhələsində olduqca musiqili bir mövzuda yarışacaq. Mövzumuzun adı isə belədir: musiqi alətlərinin tarixi. Həyəcandan unudulan cavablar. Yəni, balabam həmin vaxtı Rusiyada bilinmirdi, yəni bir sürpriz kimi deyək də, yəni... Yenə balabam. Çelesta yollamalarını xahiş edir. Aha, çelesta yollamalarını. Sualla təkbətək qalan zəka. Belə düşünürəm ki, Əli Qandallı şəxs Mikail Müşfiqidir və o katafalkın arxasınca baxanda yəqin ki, ölən şəxs Sadıqcan idi, Tarzan Sadıqcan. Mikail Müşfiq Sadıqcanın sirrini niyə öyrənsin ki? Qələbəyə bir addım qalmış büdrəyən zəka. Peki səsləri, televizorun da səsi xarab, amma bunun musiqi alətinə nə dəxil olduğunu biraz özümdə bəli, düşmədim. Mənim danışmağıma ehtiyac yoxdur Cəmil. Özünüz öz versiyanızı başa düşmüşsünüz. Parlaq zəkanın növbəti mərhələsində kimi görəcəyik? Bazar günü, səhər saat 11-də.